Tanışır mı Haçkala? Akşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika rəhbərinin sədirliyi altında keçmiş antiterror komissiyasının müşavirəsində qeyd olunub ki, gənclər ekstremizmə qarşı öz münasibətlərini açıb izhar etməli, hüquq mühafizə orqanları isə gizli quldur formalaşmaları ilə əlaqə saxlayanlarla daha fəal iş aparmalıdır. Cari ilin əvvəllərindən Respublikada terror istiqamətli 6 cinayət qeydə alınıb. Onlardan birinin qarşısını almaq mümkün olub. Müsəlman ümması arasında qarşı durmanın aşağı salındığı antiterror komitəsinin səmərəli işinə dəlalət edir. Ali təhsil müəssisələrində tələbələrin maarifləndirilməsinə müəllimlər də cəlb olunmalı, gənclər təşkilatları, diskussiya meydanları təşkil edilməlidir ki, gənclər terror və ekstremizm barədə öz fikirlərini söyləyə bilsinlər. Məscid və mədrəsələrdə iş aparmaq yalnız əlavə attestasiyadan keçdikdən sonra mümkün olacaq. Xarici İslam ali təhsil müəssisələrinin məzunları nəzarətdən qaçırılmamalı, attestasiya keçməmiş dini və dünyəvi tədris müəssisələrinin fəaliyyətinə yol verilməməlidir. Mətbuat və İnformasiya Naziri Aznav Radciyev qeyd edib ki, ekstremizm ideyalarının yayılmasında əsas mənbə internetdə yerləşir. Blog məkanı nəzarət altına alınıb. Gənclərlə İş Naziri Zaur Qurbanov ötən ilin avqustunda icrasına başlanmış Dinc Dağıstan layihəsi barədə danışdı. Ötən il layihədə 9000 cari ildə isə hələlik 4000 gənc iştirak edib. Respublikada Qadikan diskussiya meydanı və Dağıstan Dövlət Universiteti nəzdində 2 gənclər klubu, Qafqaz Bugün blogerlər klubu təşkil edilib. Hər bir rayonda müvafiq yerli klub fəaliyyət göstərir. Gənclərlə İş Nazirinin sözləri ilə bütün bunlar gənclərin milli ənənələrə sadiq ruhda tərbiyələndirilməsi üçün tətbiq edilir. Dağıstan rəhbəri nəzdində ölkə prezidenti Vladimir Putinin may fərmanlarında müəyyənləşdirilmiş məqsədli göstəricilərin tətbiqinin monitoringi üzrə komissiyanın müşavirəsində bir daha qeyd olunub ki, bütün bunlar məhz bələdiyyə qurum rəhbərlərinin fəaliyyətində əsas göstərici kimi nəzərə alınır. Tədbirdə sosial siyasət, vətəndaşların köhnə mənzillərdən köçürülməsi və dövlət xidmətinin vətəndaşlar üçün əl yetərliyi məsələləri müzakirə olunub. Rusiyanın qəhrəman şəhərlərində eləcə də Minsk və Brestdə Qələbə Yasəməni xiyabanları salınacaq. Belə ki, 1945-ci ilin mayında qalib hərbçilərə məhz Yasəmən budaqları hədiyə edilirdi. Xüsusi yük Yasəmən calaqları yüklənmiş maşınları Mahaşqalada da gözləyirlər. Qələbə Yasəməni layihəsinin tətbiqini Sevastopolda mətbuat konfransında müzakirə etmişlər. Dağıstanın paytaxtında xiyaban salmaq təklifini Respublika hökumətinin daimi nümayəndəsi Murad Salixov irəli sürüb. Sevastopolun azadlığı uğrunda minlərlə dağıstanlı vuruşub ki, onların arasında Respublika rəhbəri Ramazan Abdullatipovun atası da vardı. Respublika vətəndaşlarının bələdiyyə qurum rəhbərlərinin işini dəyərləndirmək imkanı var. Beləliklə, mart ayının 25-dən aprel ayının 25-dək ictimai nəzarət portalında əhali arasında sorğu aparılır. Bu yolla Respublikanın hər bir sakini yaşadığı şəhər yaxud rayon rəhbərinin işini dəyərləndirə bilər. Sorğunun yekunları may ayının 1-dək Respublikanın dövlət orqanlarının rəsmi portalında yerləşdiriləcək. Müvafiq sorğu ikinci dəfədir ki, aparılır. Mənzilin əsaslı təmirinə ödəniş mütləqdir. Müvafiq məlumatlar Respublikada ümumi əmlakın əsaslı təmiri qeyri-komersiya fondunun rəhbəri Məhəmməd Əliyev çıxış edib. Onun sözləri ilə bir sıra mənzil sahibləri ödənişdən boyun qaçırır və fəaliyyətdə olan qanunvericilik aktlarına əsaslanan ərizələr təqdim edir. Bunlar ilk baxışda düzgün görünürsə də ölkənin mənzil məcəlləsinin 169-cu maddəsinə əsasən əsaslı təmir ödənişindən boyun qaçırmaq qeyri-mümkündür. Əliyev qeyd edib ki, müharibə veteranları və əlilləri istisna olmaqla Respublika miqyasında əsaslı təmir ödənişindən azad olunan şəxslər yoxdur. Qəza vəziyyətində olan evlərin regional proqrama daxil edilmədiyindən yalnız müvafiq siyahıya daxil evlərin sakinləri ödənişdən azad edilir.
Aprel ayının 6'sı bir sıra tarihi hadiselerle elamettardır. Beləliklə 1802-ci ildə Kazan və Sankt-Peterburg Universitetlərinin professoru alim Məhəmməd Əli Mirzə Kazım bəy anadan olub. 1993-cü ildə Dağıstan üzrə Federal Təhlükəsizlik Xidmətinin Sərhəd İdarəsi təşkil edilib. 2003-cü ildə Mahaçqala, Bakı şəhərləri arasında təcili sərnişin qatarı buraxılmışdı. Təəssüflər olsun ki, hal-hazırda bu qatarın hərəkəti dayandırılıb. Aprel ayının 6-sı həm də istintaq orqanı işçisi günü kimi əlamətdardır. Respublikanın 27 şəhər və rayonunda istintaq şöbələri fəaliyyət göstərir. Siz son xəbərləri dinlədiniz.